con los terroristas. Harlem shake. Co má to na nás odcítit? Vy jsem to necítil video vyrasa, internete vyrasa, na mějí jasa, o özyerinde. Ile ještě tyhle mě lázím, ki etraftaşlar kızıqlandırmasın. Etraftaşlar nabavet kızıqlandırmasın, daha maraqlı yer. Maraqlı nə var ki orada? Maraqlı oldu ki... Biri pencəyini salıb çasın narasın. Kategorisi qadağan edirəm. Mən bu araziyə baxıram, razı olmayacağım sizə. Aydın mı sizə? Aydın deyil, siz özü de şansı təqdim edirsiniz. Bəyat demədim, öz dəsəbləşdim. Gedirəm, gəlirəm bir də yapışmışsam o heykəldən. Çıxmışam, bura istirahətə. Sənin elədiyin hərəkət mənim istirahətimə maneçilik törədir. Başa düşdüm.